Salam, hər vaxtınız xeyir olsun. Sizə bugün Maşdağı qəsəbəsində magistral yolla məsafəsi cəmi 100 metr olan həyət evini təqdim eləmək istəyirəm. Evin altı qarajdır. 3 sotun içərisində tikilib. Həyəti tamit daşlarla döşənilib. Bu qaraj hissəsidir. Altı çox hündür padvaldır. Yerdən 14 daş kürsüdə tikilib. Əkin üçün sahə saxlanılıb. Evin sənədi kupcadır. Qiymətini isə sonda deyəcəm. Hər tərəfi yaşayış sahəsidir. Ev 4 otaq, 140 kvadrat həyət evidir. Bu evin mətbəxidir. 4 tərəfdən də qoşa daşla tikilib. İstilik sistemi kombidir. Qaz, su, işıq daimidir. Buzalıdır. Evin qiyməti 85.000 manatdır. Real alıcı ilə qiymətdə razılaşmaq mümkün. Bu isə sanuzelidir. Hamam aksesuarları bağlanıb hazırdır. Hörmətli izləyicilər, evlə bağlı əlavə sualınız varsa, aşağıda qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.